Qərb kəşfiyyat xidmətlərinin birindəki mənbə İranın dəstəklədiyi Hizbullah qruplaşmasının Bakıda hücuma hazırlaşdığı barədə xəbərdarlıq edib. Xəbərə görə Qərb kəşfiyyatlarındakı məlumatlara əsasən Hizbullah Azərbaycan, Türkiyə, Kipr, Yunanistan, Misir və bəzi Avropa ölkələrindəki İsrail obyektlərinə hücuma hazırlaşır. Qruplaşma bu hücumları həyata keçirmək üçün Avropa pasportları daşıyan və Avropalı görkəmli şəxslərdən istifadə edəcək. Digər təfərrüatlar haqqında məlumat verilmir. İsrail hökumətinin Azərbaycan da daxil olmaq sözü gedən ölkələrdəki obyektlərinə qarşı terror təhlükəsi barədə xəbərdarlığı yenilədiyi də məlum deyil. Bundan əvvəl Azərbaycan xüsusi xidmət orqanları İsrail və Amerika Birləşmiş Ştatları kəşfiyyatının dəstəyi ilə Hizbullahın Bakıda planlaşdırdığı bir neçə terror aktının qarşısını alıb. Lakin Bakıdakı İsrail səfirliyini partlatmağı planlaşdıran iki Hizbullah mənsubunun həbsindən sonra İranın vasitəçiliyi ilə təşkilatın lideri Həsən Nəsrullahla Azərbaycan tərəfi arasında qeyri-rəsmi razılaşmanın əldə olunduğu haqqında bir müddət əvvəl qərb mənbələri xəbər yaymışdı. Bu xəbərə əsasən Azərbaycan Hizbullahçıları İrana təhvil verib və təşkilat isə öz növbəsində Azərbaycanda terror hücumları həyata keçirmək səylərini dayandırmağa söz verib.